Salam dostlar, xoş gördük hər birinizi. Bugün İranlı rejissor Məcid Məcidinin Azərbaycan Dövlət Film Fondunda görüşü oldu və sizə deyim ki, kifayət qədər möhtəşəm bir ünsiyyət oldu. Rejissor özü filmlərin nə cür yaranmasından danışdı. Mən rejissorun danışdıqlarını bir neçə hissədən ibarət videoda kanalımda yerləşdirəcəm. İlk videoda elə birazdan siz baxacaqsınız ona. Əgər bütün videoları izləmək istəyirsinizsə, kanala abunə olun, bildiriş düyməsini aktiv edin, baxın, zövq alın, öyrənin. برای اینکه بازیگر دوست داشتم یه دلیلش این بودی که من میشه دوست داشتم دنیا خودم رو تصویر کنم من دوست داشتم برم توی دنیای دیگه ای که دیگران میسازن بازی کنم من او اکتور olmak istemediğim sebebi oydu ki ben başkasının dünyasında oynamak istemirdim ve istedim öz dünyamı yaradım öz dünyamı seçim و برای همین اگر شما فیلم های من رو دنبال کرده باشید سیزدن اگر من فیلم لرمه اگر بخمسیسا می‌بینی همیشه از یک مسئله به نام انسان صحبت می‌کنی و تلاشتم هر جا انسان موضوعی نه قصه ها بهانه است برای اینکه ما حادثه ها بهانه دی بو قصه های درون به خود انسان نزدیک بشه من تلاشیدم که انسانın özüne insanın داخلinde yaklaşayım ruhi ve onun ruhi maneviyatına yaklaşabilirim و برای همین همیشه خب قصه ها من از جامعه و بنا جاده همیشه من بو Hadiseler filmlerinde halkın arasından götürülmüş hadiselerdi. Xeyli vaxta danışıqa budan ki, umadan budan ki, ma çıkar vəd bəkonim. Bir çox vaxta tələbələr gəlib soruşurlar ki, biz nə edək? Çıcı vəd film məsəl? Necə film çəkək? Şərəbə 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 Hansı üslublarda? Çi səbki, çi şərəbə Hansı qaydada, nə formada? Mən bilgəm ki, xob, شما خوبه که اطلاعات داشته باشین راجع به سینما سبکارو بشناسید. من دیرم یخشی به معلوماتونز اولسون مختلف اسلوبلاری مکتبلاری تانیاسیز. و کارگردانا و فیلم ها و فیلملاری رژیسورلاری بلاری کورسیز تانیاسیز رو چوخ رو رمان اوخیون. قصه بخونید. نه خیلی خوبه. بلار چوخ گوزل. ولی اینها شما رو فیلم ساز نمیکنه. آنجا بلار سیزی بیر رژیسور اتمیزک. اون چیزی که شما رو فیلم ساز میکنه. سیزی رژیسور ادزنگ شی زندگی حیات دا. تجربه زندگی حیات تجربه است شما باید یک کنمت درست زندگی بکنید و بیر اینجا سنت آدمی گره دوزگون یخشی یشمالی ده باید تلاش کنه که هم زندگی و خوب تماشا بکنه و یخشی تماشا اتمهی بزرمالی ده و طول این مسیر خودش رو بسازه و بو یولده özünü hazırlamalı ده یعنی بخوام بگم که یک کنمت یک سلوکی رو باید دنبال بکنه و بیر اینجا سنت آدمی بیر مختلف بو yolları تا قتل عمل keçməlidir bu yolu. Yəni təlaş bəkonun ki dər bu yəni xodsazi ya dərun xodəş. Öz daxilən öz şəxsiyyətini təkmilləşdirməlidir, kamilləşdirməlidir. Çün hünər yek nisbət kamilən bu vücud xodu madır. Bizim ki incə sənəti birbaşa bizim öz vücudumuzla bir əlaqəsi olan bir şeydir. Və az filtre vücudi mamiyat bir. Və bizim vücudumuzdan olan filtrdən çıxmış olur. و اگر ما خودمونو خوب نسازیم، تلاش نکنیم، خودسازی نکنیم. و بیز özümüzü hazırlamasaq, özümüzü düzeltmesek اثری که بیرون میاد به هر حال بازتابنده ماست. فیلم او bizim bizi göstermiş olur. Ruh ما درش داره. Ruhumuz var o filmin içinde. و اگر ما این خودمون رو نساخته باشیم و تلاش نکرده باشیم که یک خودسازی نشه، قطعا تلاش مساق özümüzü تکمیلleştirmesek اثر که میاد بازتابنده وجود ماست. ortaya çıxan ərsəyə gələn film bizim öz ruhumuzu göstərmiş olacaq. Bənabərin, baxam, yəyəm ki, Duto Kare xeyli mühəm damadır. Demək istəyirəm ki, iki dənə bu böyük, mühəm bir işlərdir bunlar. İkin ki, durust zəndəgi konin və təcrübə konin. Düzgün yaşamaq, düzgün təcrübələr aparmaq. Və dər tül eyn zəndəgi həmvarı mürağıb xoğudmuş. Və həmişə bu həyatda özünüzdən müqayyət olmaq lazımdır. Çün insan həmişə dər məğrəz xətərat, müxtəlif təhlükələrlə üzbəüzdür. Qurur, təkəbbür. Qurur, təkəbbür. Nəmidirəm, şöhrət. Şöhrət. Əsə şöhrət cüzvə zat inkarı. و بو شهرت اساساً بو شهرت ذاتیندا موجوده. و خود این شهرت، خود این معرفی. و بو مشهور olmak، سرمایه، همه چی سرمایه، bütün bunların hamısı. اینا هر کدومشون میتونن بیان یه حجاب باشه. و بunların هر biri bir mani olabilir.
و جلوی تو رو میگیرن و سنن قاشنا ala bilər. تو باید تلاش کنی که اینا از اینا عبور بکنی و سن بلاردن چتمالیسن و وقتی از اینا عبور رو میکنی خود اینها مانع های میشن و بلاردن چتمالیسن بلار سیزه ایلال گتمینزه مانع olacaq مسیر رو ادامه بدید سن yolunuzu devam edebilmeyeceksiniz یه مثال براتون مثال خیلی واضح بزنم چتمال istedim خیلی از هنرمندا بودن در رشته های مختلف مختلف sahələr, bir çox incəsənət adamları olurlar. Dərs sinema, nevisəndəgi, kinoda, senaryoda, musiqi, musiqidə, roman, romanda, teatr, həmiyə müxtəlif sahələrdə. Xeyliyəri müştəsim ki, dər cəvanişun, məsəl sənə 22-23 sələgi, bir çoxlarını tanıyırıq ki, cəvanlıqlarında, məsəlisin 20-23 yaşlı vaxtlarında. Əsəri şahkar ilə saxlar. Bir şah əsəri yaradıblar. Ki, dər 70 sələgi, Bədtərin film olmuş Rısa. Və 70 yaşında ömrünün ən pis filmini çəkib. Dər xuzahay müxtərifini çəkib. Müxtərif sahələrdə də belə bir şeylər var. Dər musiqidə var. Musiqidə var. Nümunəhayə ziyad nümunələr çoxdur. Vücud dərə. Dər xud sinema, misal bizən xud Orson Welles. Orson Welles'in misal sesələri. Şahkar misal şah əsərini yaradıb. Ki hənuz, ki hənuzə, bəd az 120 sal kəsindən bizərə. 120 il keçməsində baxmayaraq yenə də Tüvə Montanatı Mərdum cüzvə 10 tu film məsələ. Dünyanın ən məşhur 10 filminin içinə daxil olur. Vəli bəd məni Orson Welles dər sələri rəvotu filmayı satdı ki əsən. Məsələ görürsünüz, sonra kesin nə dedi? Seçib ki, heç siz onları heç baxmıyor da. Əsən kesin əhəmiyyəti beşdə. Sonra əhəmiyyət vermiyor. İmarı çiyə? Bu nədən irəli gəlir? Məgər nəyin ki, hər şey təcrübə insan balatər miri? İnsanın təcrübələri artdıqca bayaq xəbrətər vəşi daha da ağıllı olmalıdır, bacarıqlı olmalıdır. Mümkəni və cəhəti texniki bətunə ərtəqa bədə xoduşu? Texniki baxımdan ola bilər ki, çox inkişaf etmiş olsun. Vəli o ruh əsər mühəmdir. Ancaq əsəri ruhi əsasdır mühəmdir. Hay Scorsese توی سن 73-74 سالگی 70 yaşında فیلم های الان با خصوص با این CGI که اومده خیلی فیلم های بزرگ و çok büyük filmler تکنیکی خیلی قدرتمند تکنیکی bakımından çok güzel filmler çekir ولی هنوز که هنوز راننده تاکسی ancak hele de o taksi sürücüsü filmi جزء شاهکار اون شاه اثر sayılır چرا اسکورسیزی نمیتونه راننده تاکسی بشه niye gene de o taksi şoförü filmi kimi film çekebilmir Bir filmə biz xeyli çizə, nə production oncur dərə, nə xeyli filmə. Elə bir production-ı filan da olmuyor. Box office bozukları çizə, yəni həzinəyi xeyli balayı. Çox elə bir onun bütçəsi də olmuyor. İn çiyə, in neşmudahəndə inə ki, tüyə dorarı ki, ma hənuz bu on çiz nərəsidin, xeyli səmimitər həssin, xeyli... Göstərir ki, biz o dövrdə Yani çok daha çok samimi bir dövüşler. Bu ne? Çiçek ki der vücudu ama Kudaban der mal tabi kerdi. Allah bizim vücudumuza koyduğu o şeyler var. Ki der hemez misal eş, muhabbet, uzayış, fedakarı. Bir fedakarlığı bağışlama. İnan o teravet bağlı. Bunlar teravetli kalmış olur. Ve her şey mazina durtarmışım. Biz bunlardan uzaklaştığımızda her şey mazina durtarmışım. به طور طبیعی از اون وجوه معرفت خودمون جدا میشیم و آثار ما توهی میشن معرفت میزدن uzaklaşır و bizim eserlerimiz zayıf olur آثار ما خالی میشه boş olur bizim eserlerimiz خیلی بزک کرده است مثل یک خیلی boş bezeyli bir şey olur آدمی که خیلی خوش لباس پوشته مثل bir adam ki çok güzel bir giyim خیلی زیبای ظاهری داره ظاهرا güzel olsun درونش ancak داخلی خیلی چیزی خیلی شیطانی داخل çok şeytanlı olsun. Ben de hem bakalım diyeceğim ki onun için de ona ilk rabeti müstakil bak bu durumda. Onu demek istedim ki ince sanatı bir başa bizim ruhumuzla alakası var. Ve bunu bir perveriş verdik. Ve biz bunu inşaf ettik. Ne zelim ki yine darma bemiri. Bu bizde eşk ölmemeli. Dost daştan refahat kerden. Dostluk, mehabbet. Bunlar ölmemeli. Bunlar murakabat konuyor. Bunlar biz korumalıyız. İna ihtiyaç ve murakabat. Bunlar korunmalıdır. مثل یه باقیه که ما مرتب باید این گل باغ باغ رو شاخه‌هاش رو چیزی علفای هرزش در بیاریم اونجا آلاقوتلار رو چیکارتمالیق و بوداغلار بودامایلیق که بذاریم اون زیبایی ها دیده بشه گوزلیلری گورسن سن و اینکه تجربه زندگی بچه ها و بیر ده حیات تجربه سن و ما خیلی وقتا فاصله زندگی موقعیت اجتماعی مون فاصله های زندگی مون با جایی که زندگی میکنیم مثلا محل کارمون با Bəzi vaxtlar bizim ictimai yaşayışımız, təbəqəmiz evimizdən işimizə qədər olurdu, bundan ibarət olur. Və xeyli vaxta həmin şuma, aləmə bə şuma qoymuş şuma, mümkün ki, həmin şəhərə qoyduğunu xeyli xub nəşrəsi. Və mən bilirəm, ola bilər ki, bir çoxlarınız, hətta öz şəhərinizi tam yaxşı tanımayasınız.
من میگم که این یک برمان یه عیبه. شما باید شهرتون رو، مردمتون رو، شهرتون، کوچه‌هاتون، درختاتون، ağaçlarınızı، نمیدونم، همه رو باید بشید. هر شی tanımalısınız. برید و ببینید و تماشایتمالیسیز، görmelisiniz، tamaşaetmelisiniz. همه اینا با عنوان تجربه و میاد تو آثار. بولار همسی تجربه اولار سیز اثرلرینیزه گلر. و تا موقعی که شما نشناسید با فرهنگتون، با مردم، öz medeniyetinizi، öz halkınızı tanımasanız، insanlar، مختلف insanlar tanımasanız، طبقات مختلف، مختلف طبقeden olan insanlar، pullu adam، kasıp adam، fakir adam، تا اینها رو ارتباط نزدیکی باش برقرار کنید. بولارla yakından alakadar olmasanız، tanımasanız، خب به طور طبیعی پی دور و دورتر بشه. طبیعی چه چوک چوک و بدترین شکلی که ما تو تخیلمون زندگی کنیم. و ام پیس اولان چی بیست از تخیلمون دانشم، از رویالارمون دانشم. رویا خیلی قشنگه، خیلی رویا گزلده، یا رویالار انسان سن یخشو بیشهده. به شرطی که در اون تجربه زندگی بیاد درش. از اون سنده حیات تجربه سلمالده. و این تجربه زندگی باعث بشه که ما در واقع بتونیم. و حیات تجربه لاری بیزیم ایشیمیزه و سبب olmalıdır. همیشه میگم فیلم رو واقعا به این خاطر نساختم که برم سراغ، مثلا از قبل تصمیم میگیرم که فلان فیلم رو بسازم. من فیلم ها من انتخاب کنم. فیلم سچمم که من قراره گرد تو فلان فیلمی سچیم. اصلا فیلملرم منه سچه بلر. موضوع من رو انتخاب کنم. موضوعلار منه سچه بلر. اونا من رو انتخاب کنم. اونا من سچه بلر. من انتخاب نمیدونم. من اونا سچ میرم. من تو فضا قرار میدونم. من بی فضا yerleşirim orada olurum. Ve sen mi kanam ki tüm fazarı berem bağış yegane beşem. Ve çalışırım hemen fazarla birleşir bir olur. Ve onun onun tesir bilirim az. Ve o mühitten tesir alın. Bir mesal var şu an. Mesal seçim size. Mesal tecrübe yek galiba mı gel? İş tecrübemle. Ben berem bir film Bençe Yasemin. Ben Asiman uşağlar filmim için. Tarvan hemen dilenim filmi. Ve demek olar ki hamı görüp de bu filmi. Doğrusu değil. Doğrudur. توی بچه آسمان یک کاراکتری داره، یک مرد نابیناییه، یک چرچیه، درسته؟ پدر یکی از این دکتر کوچیک است که با فرمان قصه ما آشناست، قزل آتاسه، یه پدر نابینا است که یه کفش هم بعدن برای دخترش میخره. سونا دا بیر از اوشاقاتون بیر ایاققابه آلار بو. خیلی به ذهنم رسید که برم از یه نابینای واقعی استفاده کنم. چوخ استیدم که بیر حقیقی بیر görmeyen çok bir insanlar istifade edin bu rolda. Raftam ki muşteriye nabinayan, porsidam,